Salam, hamınızı xoş gördük. Bugün mətbəximdə orqanizmə çox faydalı və xeyirli olan, artıq çəkidən azad olmağa kömək edən bir su hazırlayıram. Artıq yaz fəslidir, qışda bir xeyli artıq çəki almışıq, yəni yediyimiz xəmir xörəkləri, şirniyyatlar artıq çəkiyə piyləməyə səbəb olub və çalışırıq ki, bunlardan indi necə can qutaraq. Və bugün mən də su hazırlayıram. Bu su qaynadılmır. Dəmlənmir, axşamdan saxlanılır, orqanizmi artıq çəkidən, toksinlərdən təmizləyir. İndi mən 1 kilogramlıq bankaya hazırlayıram. Bunun üçün bizə nə lazımdır? Orta böyüklükdə bir alma lazımdır. Düzdür, mən almanın qabuğunu soymuşam, yəni soymaya da bilərsiniz. Bir neçə yerə bölürsünüz. Yarım limon, 2-3 tel bizə nanə lazımdır. Nanə xırdadır, həyətdə təzə-təzə yetişir. 2 çubuq darçın lazımdır. Darçını sevməyənlər zəncəfildən də istifadə edə bilərsiniz. Qoz boyda zəncəfili nazik dilimlərə doğrayıb əlavə eləmək lazımdır. Və indi nanəni bankaya atırıq. Darçınımızı da, almanı da əlavə edirik. Limonu da doğrayıb bankaya əlavə edirik. Və üzərinə qaynadılmamış soyuq su əlavə edirik. Bankanı ağzına kimi doldurub, ağzını bağlayırıq. Və bu suyu mütləq axşamdan hazırlamaq lazımdır. İstəsəz çox hazırlaya bilərsiniz. Bunu 2 litrlik və yaxud 3 litrlik bankalarda hazırlaya bilərsiniz. Təbii ki, artırmaq lazımdır resepti. Və bunu hazırlayıb, səhərdən axşama kimi içmək lazımdır. Su əvəzinə bu sudan istifadə edirik. Təbii ki, bununla bərabər yeməyimizə də diqqət eləmək lazımdır. Yağlılardan, çörəkdən, xəmir yeməklərindən, əsasən də şirniyyatdan bir qədər kənar olmaq lazımdır. Bu mənim axşamdan hazırladığım sudur. Çox ətirli, iyi gəlir. Nanənin, darçının ətri çox gözəl bir ətir yayır. Çox dadlı və yüngül sudur. Heç nə əlavə eləmirik suya, şəkər və yaxud bal. Suyun özündə çox qeyri-adi, ətirli bir şirinlik var. Hazırlayın, siz də əminəm çox bəyənəcəksiniz və nəticəsini görəcəksiniz. Yazarsınız şərhlərdə. Bugünlük bu qədər. Videonu bəyəndinizsə like edin, kanalı izləməyi unutmayın. Sağ olun, sağlam olun.